4 ay öncə evlənən Burak Sərgən, 32 yaşındakı eşi Nihan Ünsal'ın kendisini İzmirli bir iş adamı ilə aldatdığını öyrəndi. Burak Sərgən 2018 yılında eski eşi Işıl Sərgən'dən boşanmış 15 milyon TL tazminat parası ödəmişdir. Şimdiki eşi Nihan Ünsal İzmirli iş adamının evinə girərkən görüntüləndi. Burak Sərgən boşanmaq üçün həmən hərəkətə keçdiyini bildirdi.